Salam hörmətli izləyicilər, hər vaxtınız xeyir olsun. Biləcəri qəsəbəsində Azərişığın arxasında 4 otaqdan ibarət həyət evi çıxıb satışa. 202-92 nömrəli marşrutlara yaxındır. Bura həyətidir. Kombi bu hissədə quraşdırılıb. Həyətinə baxaq buradan. 2 maşın yerləşən həyəti var. Kürsülü evdir. Evin yan tərəfi də boşdur bura. Bura balkondur. Həyətdə mətbəx hissədir bura. Bura dəhlizdir. Dəhliz, mətbəx istibollandı. Bura mətbəxidir. Evin ilkin qiyməti təyin olunub. 88 min manat. Real alıcı olsa qiymətdə endirim olacaq. Bura dəhlizidir. Sanitar qovşağıdır. Maraqlanmaq istəyənlər videonun aşağı hissəsində qeyd olunan nömrə ilə əlaqə saxlasın. Əgər sizin də saçlamaçınız varsa bizə müraciət edin. Qısa zamanda satışına kömək edək. Ev 4 otaqdan ibarətdir. Bura qonaq otağıdır. Yataq otağının biri. İkinci yataq otağı. Bura isə üçüncü yataq otağı. Təmirli həyət evidir. Evdə yaşayış olmadığı üçün biraz ev tör töküntülüdür. Kanalımıza abunə olmağı unutmayın. Kanalımıza abunə olun ki, yeni evlər satışa çıxanda xəbəriniz olsun. Sağ olun, bu qədər.